Aziz hanımlarımız, her defa kimi bugün de Ayan'la gelmişik ikisliye diye. Ayan görürüm maşallah özüne bir paltar gelirim ay bura. Onu bilirsiniz. Burada. Ha buradan ele zevkli libaslar, paltarlar seçmişim ki ben inanın. Sabrettim, bekledim. Hiç sorun etmedim. Bunlar yıkmaz beni. Ben daha bitmedim aşkım. Baktımlık. Hayattayım hala. Hayattayım. Yaramazım döndün mü? Duramadın geldin mi yoksa? Bu garip halin ne? Yoksa dünya durdu mu yoksa? Kanadını bax onu görün nə qəşəng paltarlar var. Biraz bəlkə fikirləşirlər ki, biraz doludular ya biraz ətli qanlıdılar. Üstündən görünə gözəl geyinmək olur. Yəni örtüklü belə bir şey. Görünə qəşəngdir. Həm gənc xanımlar üçün görünə gözəl şeylər. Bu ilin rəngləri bulardı da karal mərcan. Gələk xanımlar gəlsin. Fikirləşirlər ki, bəlkə biraz şübhə eləyirlər ki, onlara hansısa bir paltar yaraşmır. Burada nə seçsəz hamısı yaraşacaq 100%. Onsuz günlər geçməz derlər, yanlış qədər adam seçər mi? Seçməz derlər. Baxın, əgər ən zəif xanımlar, yəni ki, lap belə ətsiz, qansız xanımlar varsa, bu belə, yəni xallı belə deyədə, belə parçalar həmişə kök göstərilir xanımlar. Ayan, X-Lady-də xanımlar bilir, hər paltara yaraşan çanta, ayaqqabı, buna söz ola bilməz. Hə, mən almışam, bilirəm. Çox gözəl çantalar, çox gözəl ayaqqabılar. Hər rəngdə. Ayan, gəl göstərək xanımlarımıza. Bunlar hələ yeni kolleksiya gəlibdir, əziz tamaşaçılar. Ona görə də tam yerləşdirə bilmirlər burada. Yoxsa bir özür borcun var. Bir bax, çox sadə, amma çox şıq olan bir paltardır. İş xanımlar üçün, qarşıdan məktəb yaxınlaşır, müəllimələr üçün çox gözəl bir paltardır və əziz xanımlarımız bu paltara yaraşan ayaqqabı çantanı ilə X-LED-dən əldə edə bilərsiniz. Var. Necə gözəl. Çanta da tapa bilərsiniz, ayaqqabı da tapa bilərsiniz. Hər şey. Qəşəng çantadır. Qəşəng. Rəngi də qəşəng. Özü də qəşəng, nə deyilər, keyfiyyəti də qəşəng, qiyməti də qəşəng. Əziz xanımlarımız, Ramazan ayı boyunca X-Lady-də 45% gördüyünüz bütün geyimlərə, çantalara, ayaqqablara 45% indirim var. Fürsətdən istifadə eləsinlər ayan. Gəlsinlər gözəl-gözəl geyimlər, çantalar əldə eləmək üçün Neftçilər metrosunun yaxınlığında yerləşən X-Lady mağazasına. Şəhər telefonlarına zəng vurub əlaqə saxlasınlar və Ayanla olan sujetdə hər dəfə baxmaq istəyirlərsə xlady.az saytına daxil olub orada da baxa bilərlər. Hətta saytımız da var. Görürsünüz əziz tamaşaçılar və xanımlar biz sizi necə də düşünürük və düşünərək sizləri bura dəvət edirik. İncəsənət tərəfdə olan insanlar sevib sevilirsə, artıq ona enerji plan lazım deyil. Tüm işlərim tökülüb qalıb, nəsə olanda həmin Mamed Samirə zəng edirəm. Səniyyə plan şey lazımdır, səniyyə o lazımdır.